növbəti mövsümdə çempionluq uğrunda əsas məqamı sabah heyətini gücləndirməyə davam edəcəyik. Yəni onlarla qarşılaşacağıq. Bu bizi çox sevindirir. Bilirsiniz, yerli klubların güclü olması Avropada bizim mübarizədə bizi daha çox yaxşı hazırlayır. Mən dəstəkləyirəm. Mən mübarizə insanın mübarizə hazırlaşdırır. Ona görə mən onu alqışlayıram və hazırım. Onlar qarşısında çox daha güclü bir Qarabağ. Hər il daha güclü bir Qarabağ. Bir neçə də bilirsiniz, baş məşqçi dəyişik oldu. Onlar umursu transferi daha başladı, böyük bunlar təsirilə transferlə. Yəni, Qarabağ bir umursu transferlə neçəyə cavab verə bilərmi? Xeyr, biz umursu transferi yox, biz komandamızın ümumi ab-havası. Təzədən, mən sizə doğrudan deyirəm ki, bizim Qarabağda yaratdığımız, bilirsiniz, bu birlik, bərabərlik ruhu, bunu sözlərlə tərif etmək mümkün deyil. Bu Qurban Hocadan, bizim prezidentdən, ən klubun ən sadə elemanına qədər. Məncə bunu təkrar eləmək çox çətindir və mən o imana, o eşqə çox etimadım var. Mən onların qarşısında çox böyük bir klub çıxaracağımda hiç şübhəm yoxdur. Amma Neftçi də özümüzünkidir, Sabah da özümüzünkidir. Və əsas çətin mübarizə bizim için Avropa oyunlarında bizə xoş qədər. Sağ olun.